Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrət qəsəbəsində yol polis idarəsinin arxasında 21 saylı poliklinikanın yanında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın, ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Evin altı qarajlı və aşağıda əlavə yardımcı otaqları var. Sol tərəfdən evin arxasına keçid mümkündür. Kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Ətraf tam yaşayışdır. 118 nömrəli marşrut evin qarşısından keçir. Yaxınlığında məktəb və bağça yerləşir. Bura evin qaracı. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Qalxaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanır. Sağda mətbəx. Pəncərə səhifə baxır. Solda zal. Pəncərə səhifə baxır. 3 əşdadın 6-20-yə. Bir yataq otağı. Dəhlizin sonunda digər bir yataq otağı. Və sonuncu yataq otağı. Dəhlizin sonunda solda yerləşir. Dəhlizdən solda isə sanuzel və hamam ayrı-ayrılıqdır. Bu evin hamamı. Sanuzel. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrət qəsəbəsində 21 saylı poliklinikanın yanında 2,2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Kürsülü və cütdaşdır. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları var. Kommunal və kombi xətləri çəkilib və daimidir. Kanalizasiya sistemi mərkəzidir. Ətraf tam yaşayışdır. Məktəbə və marşruta yaxın məsafədə yerləşir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.